Nuh 120 gün Allahla danışıb. 120 gün Allahla danışıb. Mənim nəslimi bağışla. Mənim nəslimi bağışla. Bax 120 nöqtə var burada. Baxırsınız xalçada mərkəzdə. Bəli. 120 nöqtə saymışam mən. 120 gün Əfsələddin xalqında Nuh nöfəxdir, mərsiyə dedi. Yalvardı ki, mənim nəslimi bağışla. Bağışla. Misal üçün, orada deyir ki, elə yar deyirlər, heç məni demirlər, ay sona bülbüllər. Hamısı da batır axı. Elə yar deyirlər, heç məni demirlər, ay sona bülbüllər. Sona bülbüllər Allahla danışana deyirlər. Şeyda bülbül, sona bülbül Allahla danışana deyirlər. Demək burada bu 120 günü verdi, gösterdi. İndi orada keçirik. Qayıqda nə qədər adam olub? Qayıqda nə qədər adam olub? Məsələ burasında ki, mən ekranda baxıram, güya qayıq o qədər nəhəng olub ki, bunu bir nəfər düzəldib, bu qayığı, bir nəfər düzəldib. O qədər nəhəng olub ki, orada fillər ikinci etajdan. Orada yazılır ki, Quranda hər heyvandan bir cüt götür. Həyatında olan heyvandan. Həyatında olan. Yəni sən fili götürməyə ehtiyac yoxdur. Allah da onu bir anda məhv eləyir və təzədən qaytara da bilər də. Hələ biri demişdi, ağcı qanadı niyə götürürdünüz? Görsən mən həyatda efirdə onu dedi ki, ağca qanadı. Nuh görəsən bu ağcı qanadı niyə götürüb? Bizim bəsit fikirlərdir, bəsit şuurlardır. Hadisəyə real qiymət vermək lazımdır. Demək burada bu qayığı hazırlayanda hamı buna gülürdü. Məsxəriyə. Məxsəriyə qoyurdu. O da dedi ki, vaxt gələcək, mən sizi məxsəriyə qoyacağım. Bu reallıqda görəcəksiniz. Qayıdın özünüzə. Qayıtmadılar özünə. İndi burada qayığa neçə nəfər oturdu? Qayıqda cəmi onlar İncildə yazdı. Çox deyildi. Cəmi 8 nəfər idi. Cəmi 8 nəfər idi. Həmin bu 8'lik demək Nuh arvadını götürdü, gəlinlərini, oğlanlarını götürdü. 8 nəfər qayıqda verilir. Baba, qayıqda 8'lik verilir. Bax, qayıqlar. Həm qırmızı göy rəngində, qara rəngdə, həm də sarı rəngdə verilir. Fikir verirsiniz? Sarı rəngdə verilir burada. 8 nəfər. Bu 8'lik bölünür 4-4'ə. Yəni bu işarə verir ki, 4 kişiydi, 4 qadın. Nuh arvadı 3 oğlu, 3 gəlini. Oğlanları Yafət, Sami, Hami. Bir oğlu da dənizdə batır. Bir oğlu o Yam deyilir, mənbələrdə Yam adlı oğlu. Deyir, oğlum qayıt, deyir ki,